Sosial yardımın şərtləri yumuşaldılır, əl çatanlığı asanlaşdırır, əhatəsi isə genişlənir. Ailə tərkibinə baş verən dəyişiklik və bu dəyişikliyə görə məlumat verilməməsi sosial yardım təyinatından imtinaya və ya ailəyə təyin edilən yardımın ödənişin dayandırılmasına səbəb olmayacaq. Yəni, ailə tərkibində deyil, ailənin yalnız gəlirindən baş verən dəyişiklik nəzərə alınacaq. Dəyişiklik barədə məlumat verilməsi üçün müddət də uzadılır. Ailə bu barədə artıq 5 iş günündən 15 iş gününə qədər məlumat verə biləcək. Həmçinin yardım almaq üçün müraciət edərkən tələb olunan məlumatların sayı da əhəmiyyətli dərəcədə azaldılacaq. Yeni elektron informasiya bazalarında əldə edilməsi mümkün olan məlumatların vətəndaşlar tərəfindən ərizə bəyannamə bəyan edilməməsi tələb olunmayacaq.